Növbəti təhsil ilindən orta məktəblərin 9-cu sinifində əlavə məşğələ kimi zəfər tarixi tədris olunacaq. Bunun üçün yeni dərslik də hazırlanır. Azərbaycanın 44 günlük vətən müharibəsində yazdığı şanlı tarixin əks olunacağı kitab artıq ekspert qruplarının müzakirəsindədir. Zəfər tarixini məktəbdəki tarix müəllimləri tədris edəcək. Dərslikdə 44 günlük vətən müharibəsi iştirakçıları, onların döyüş yolu, işğaldan azad olunan ərazilərin tarixi əhəmiyyəti və mədəniyyəti haqqında məlumat veriləcək. Dərsin növbəti dərs ilindən ölkədəki bütün orta təhsil müəssisələrində tədrisi planlaşdırılır. Üzümüzə gələn dərs ilindən ümumi təhsil məktəblərinin 9-cu sinifində oxuyan şagirdlər dərsdən kənar məşğələ saatlarının birində Zəfər Tarixi adlı bir kursla tanış olacaqlar. Bu ilə qədər bizim şagirdlər Qarabağ Tarixi adlı dərsdən kənar məşğələ kursuna qatılırdılar və bu kursda biz vətənimizin bir parçası olan Qarabağın tarixini öyrənirdik. 44 günlük müharibə və zəfər tariximiz bizi bu qərara gətirdi ki, yeni ildən biz, yeni dərs ilindən biz Zəfər Tarixi adlı kursu tədris eləməyə başlayacağıq. İlk dəfə sizdən eşitdim bunu, düzün deyimsə, bir yerdə oxumamışam, amma maraqlı ideyadır, hesab edirəm və güman edirəm həm də lazımlı ideyadır ki, doğrudan da körpələr, bilmirəm, neçə sinif, hansı sinifdə keçiklərində onu bilmirəm mən. Amma elə sizə bilirəm ki, bu bizim uşaqlar üçün vətənpərvərlik tərbiyəsinin Belə deyim, o genişləndirilməsində bunun mühüm rol olacaq. Uşaqlarımız bizim gələcəyimizdir. Onlar bilməlidirlər ki, bizim torpaqlarımızın uğrunda şəhid olan canlarından keçən qəhrəmanlarımızın haqqında məlumatları olmalıdır. Düzdür, mənim qızım 3-cü sinifdə oxuyur, amma mən haqqında məlumat verirəm. Yaxşı deyadır. O çox gözəl düşünülür, düşünülmüş şəkildədir. Çox gözəl idi, uşaqların gələcəyi üçün böyük töhfədir. Yaxşı olar, yaxşı fikirdir. Şəhər sakinləri arasında apardığımız sorğudan da göründüyü kimi, valideynlər yeniliyi müsbət qarşılayır. O ki, qaldı məsələyə ekspertlərin yanaşmasına, mütəxəssislər dərsliyin məktəblilərin milli ruhda böyüməsinə müsbət təsir edəcəyini düşünür. Dərslikdə vətən müharibəsində iştirak edən əskər və zabitlərin keçdiyi döyüş yolundan da bəhs ediləcəyini nəzərə alsaq, şagirdlərin vətənpərvər ruhda böyüməsinə təsiri böyük olacaq. Daha geniş şəkildə istər Polad Həşimov olsun, yəni şəhid olmuş bizim qəhrəmanlar barədə, eyni zamanda sağ qalan və hal-hazırda yüksək orden və medallarla təltif olunmuş şəxslər barədə bizim şagirdlərimizə geniş məlumat veriləcəkdir. Bu da əlbəttə ki, bizim orta təhsil məktəblərimizdə 4447 orta təhsil məktəbində təhsil alan 1.6 milyon şagird üçün bir yeni qəhrəman obrazının yaranmasına gətirib çıxardacaqdır. Və qeyd edeyim ki, burada hər bir şəxs mütləq şəkildə bu dərslərdə iştirak etməlidir. Bu, biz vətəndaşlıq borcudur. Zəfər tarixi dərsliyindən başqa orta məktəblərdə Azərbaycan tarixi dərsində də 44 günlük vətən müharibəsindən bəhs ediləcək. Zəfər dastanımız orta məktəblərin 5, 9 və 11-ci siniflərinin tarix dərsliklərində ayrıca paraqraf şəklində tədris olunacaq.